Daxili İşlər Nazirliyinin İnsan Alverinə Qarşı Mübarizə Baş İdarəsi Bakı Şəhəri Türkan Qəsəbəsi Üzümçülük Safxozunda yerləşən Santa Fe Beach Otelində əməliyyat keçirib. RTV xəbər verir ki, Santa Fe Beach Otelinin icarədarı 1977-ci ildə Göyçay rayonunda doğulmuş Gürcüstan Respublikası vətəndaşı Fəqan Salmanov saxlanılıb. Aparılan araşdırma zamanı Fəqan Salmanovun 19 iyul 2018-ci il tarixində icarəyə götürdüyü oteldə otaqları çarpayı və yataq dəstəyi ilə təchiz eləyib. Bundan sonra şəxsiyyəti istintaqa məlum olan və olmayan qadınların burada fahişəliyi ilə məşğul olmasına şərait yaradıb. Bunun müqabilində hər müştəridən 20 manat məbləğində pul almaqla ödənişdə əsaslarla fahişəliyi ilə məşğul olmaq üçün əxlaqsız yuva təşkil eləyib. Fəqan Salmanov məhkəmədə ifadəsində bildirib ki, oteli Kənan Əhmədovdan icarəyə götürüb. O həmçinin deyib ki, Kənan Əhməd Ovun sahibi olduğu digər obyekti otelin altında yerləşən Texas gecə klubunda da icarəyə götürərək işlədib. Təqsirləndirilən şəxs Texası icarəyə götürdüyüdən sonra qərara gəlib ki, klubda tanış olan kişi və qadınlara oteldə cinsi əlaqədə olmaları üçün şərait yaratsın. Bu yolla yaxşı qazanc əldə edə biləcəyini düşünüb. Gecə klubundan kənar müştərilər də otelə gəlib. Onlara da xidmət göstərilib. O 2018-ci ilin iyul ayından 2023-cü ilin fevral ayına kimi otelin otaqlarını müştərilərə 3-4 saat üçün 20 manata icarəyə verib.